Salam, hər vaxtınız xeyir olsun. Bu videoda yeni test toplusu 2-ci hissədən, funksiyalar və qrafiklər bölməsindən tək və cüt funksiyalar, artan və azalan funksiyalar, dövri funksiya mövzusundakı misalların izahını verəcəm. Başlayaq 1-ci misaldan. Misal nömrə 1. Deyir bütün ədəd oxunda azalan f(x) funksiyasının qiymətlərindən hansı ən kiçikdir? Ə, əgər ki Funksiya bütün ədəd oxunda azalırsa, deməli, arqumentin böyük qiymətinə funksiyanın kiçik qiyməti uyğun gəlir. İndi va variantlara baxırıq ki, hansı variantda arqumentə ən böyük qiymət veriblər. Baxırıq, A bəndində görürsüz, arqumentə 9 veriblər. Qalan variantdakı arqumentlər 9-dan kiçikdir. Deməli, onda Biz A variantını götürməliyik ki, çünki azalan funksiyadır. Dediq ki, azalan funksiyada arqumentin böyük qiymətinə funksiyanın kiçik qiyməti uyğun gəlir. Yəni arqumentin qiyməti artdıqca funksiya kiçilir, azalır. Daha sonra ikincidə isə artan funksiyadan söhbət gedir. Artan funksiyada isə Argumentin qiyməti artdıqca funksiyanın qiyməti də artır. Və artan funksiya verilib və funksiyanın ən böyük qiymətini istəyir bizdən. Deməli biz variantlar çərçivəsində argumenti verilən ən böyük qiymətini seçməliyik ki, funksiyanın da qiyməti ən böyük olsun. Bu da D variantındadır ki, argument ən böyük 9 verilib. Daha sonra 3-cü misal. Deyil hansı funksiya azalandır? Deməli, burada hər birində xəttli funksiyanı veriblər, yəni y = kx + b funksiyasını veriblər. Xəttli funksiyada bilirik ki, k 0-dan böyük olduqda funksiya artan, yəni y = kx funksiyasında əgər k 0-dan böyükdürsə, funksiya artan, k 0-dan kiçikdirsə, funksiya azalan olur. Onda bizdə bütün variantlarda, baxın buralarda k-ları müsbət veribdir. Bir də nə C variantıdır ki, k-nı mənfi verib, deməli C variantında azalan funksiyadır. Daha sonra 4-cü misalda eyni qayda iləndə baxırıq 5-ə. Deyil, funksiyalardan hansı cüt funksiyadır? Cüt funksiya necə olur? Cüt funksiya f(-x) f(-x) əgər bərabərdir müsbət f(x) olarsa, ödənərsə bu zaman funksiyamız cüt funksiya olur. Ə, deməli baxaq variantlarda. A bəndində gətirib x-in yerinə -x qoysam, onda necə olacaq? İfadəmiz olacaq bu şəkildə funksiyamız x kvadratı - x olacaq. Bu da f -x bərabərdir f x deyil axı. Yəni burada görürsüz işarə dəyişdi ortadakı işarə. Yəni bu nə azalandır, nə cütdür, nə təkdir. Daha sonra B bəndinə baxaq. B bəndində x kubu funksiyası verilib. X kubun yerinə gətirim mənfi x qoysam, x-in yerinə mənfi x qoysam, onda necə olacaq? Mənfi x kub olacaq da. Yəni f(-x) = -f(x) ödəndi. Bu cüt funksiya deyil, bu tək funksiyadır. Həmçinin E variantında da x-in yerinə mənfi x qoysam, f(-x) = -f(x) şərti ödənmiş olacaq. Bu da ə e, cüt funksiya deyil, tək funksiyadır. Həmçinin C bəndində də işarə dəyişir. X kvadratı e, x-in yerinə -x qoyanda üstə gəl x olur. Burada da görürsüz, funksiya tamamilə dəyişdi. Deməli, bu da e, nə təkdir, nə cüt. D bəndində isə e, modul x funksiyasıdır. X-in yerinə gətirib qoysaq -x moduldan bilirsiniz ki, müsbət çıxır. Görürsüz? Deməli, f(-x) = f(x)' şərti ödəndi. Deməli, D bəndi cüt funksiyadır, doğru cavab olur D variantı. Uşaqlar, indi tək funksiya necədir? Bəs bundan sonra 6-cı misalda isə tək funksiyanı soruşur. Tək funksiyada isə f(-x) = -f(x) şərti ödənməlidir. Deməli, bu cüt funksiya oldu, bu isə tək funksiya oldu. Qətirli variantlarda x-ın yerinə mənfi x qoyuruq və baxırıq. Mənfi x şərti ödənilmir. Burada ödənmir. Burada əgər sərbəst təz iştirak edirsə, bu tək funksiya ola bilməz. Tək funksiyalarda ə, deməli ə, ə, tək funksiyalarda deməli nə ə, cüt dərəcə, nə də sərbəstlər iştirak edə bilməməlidir. Burada indi baxın x-in yerinə gətirib -x qoysam olacaq -x³ + 1. Görürsüz, ödənmədi. E, bu ödənmədi. Deməli e, bu variant doğru cavab deyil. B bəndinə baxsaq, b bəndində x-in yerinə gətirib -x qoysam olacaq -x * -x. Burda moduldan bilirük ki, müsbət çıxır. Bu nəyə bərabərdir? -x * modulu da x. Görürsüz, f -x = oldu -fx-a. Doğru cavab deməli B variantıdır, tək funksiyadır. Digər variantlar da deməli tək funksiya hə-aidd deyil. Daha sonra 7-ci misalə baxırıq. Deyir ki, funksiyalardan hansı bütün ədəd oxunda artandır? Deməli ə, artan funksiya soruşur. Parabolik, yəni kvadratik funksiyalar, yəni cüt dərəcədən olanlar, bunlar da cüt dərəcədəndir də. Bunlar e, deməli ədəd oxunda həm artır, həm azalır. Yəni artır, azalır, azalıb artır, dəyişir bu. E, deməli onda cüt dərəcədən olanları çıxırıq. Bu kvadratikləri çıxırıq. Qanır C e, ilə yarasında x kubunun qarşısındakı əmsal müsbətdirsə artır, mənfidirsə azalır. Deməli bizdən artan soruşulduğuna görə C variantı artandır. Daha sonra 8-də isə yenə bütün ədədlər xonda azalanı istəyir. Kvadratikləri çıxırıq, çünki bunlar həm artır, həm azalır. Qalırıq B ilə D variantı arasında. Burda isə, deməli, azalanı soruşduğuna görə x kubunun qarısındakı əmsal mənfi olan variantı götürürük. Doğru cavab olur B variantı. Nömrəti 9-cu tək funksiyanın qrafikini göstərin deyir. Uşaqlar, tək funksiyanın qrafiki koordinat başlığına nəzərən simmetrik olur və variantlara baxırıq. Koordinat başlanğıcına nəzərən simmetrik olan bir dənə C variantı var. Deməli doğru cavab C variantıdır. Cüt funksiyanın qrafiki isə 10-cu misalda cüt funksiyanın qrafikidir. Cüt funksiyanın qrafiki isə ordinat oxuna nəzərən simmetrikdir. Baxın variantlara, ordinat oxuna nəzərən simmetrik olan bir dənə D variantı var. Deməli doğru cavab D variantıdır. Növbəti 11-ci bütün ədəd oxunda artar f(x) funksiyasının qiymətlərindən hansı ən böyükdür? Bunu e, deməli 1-ci misalda da var idi, əvvəlki misallarda da var idi, orada da dedik. Əgər bütün ədəd oxunda artırsa, deməli e, arqumentin böyük qiymətinə funksiyanın böyük qiyməti uyğun gələcək. Baxırıq verilən variantlar içərisində arqumentin ən böyük qiyməti hansıdır? bu 0 tamdan gedir. Bu da 0 tamdan, 0 tamdan. Bu 1-dir. Bu isə 2 tamdan neçəsə. Deməli ən böyük arqument C variantındadır. Ona görə də deməli funksiyanın ən böyük qiyməti də elə C variantında olacaq. 12 də elə bu qayda ilə burda isə azalan f(x) funksiyasıdır azalan effekt funksiyasının ən böyük qiymətini istəyir. Əgər funksiyamız azalandırsa və funksiyanın ən böyük qiymətini axtarıırıqsa, arqumentin ən kiçik qiymətini götürməliyik. Arqumentin ən kiçik qiyməti də burada C variantındadır, 0.2. Növbəti 13-cü funksiyası üçün hansı münasibət doğru deyil deyir. Uşaqlar, funksiyamız necədir? x üslü 40-dır. Deməli, funksiyamız bax bu şəkildədir. x üslü 40 f(x) = 40dır, süt funksiyadadır. Yəni f(-x) = f(x) şərti ödənilir. Cüt funksiyadan söhbət gedir. İndi baxırıq. Deməli cüt funksiyadırsa, burdakı mənfiləri elə müsbət kimi götürə bilərik. Yəni f-in x-in yerinə -2 qoysaq, bu elə müsbət 2 üstdə 40 deməkdir. f x-in yerinə 3 qoysaq, -3 qoysaq, bu elə 3 üstdə 40 deməkdir. Təbii ki, onda f(2) ə f3-dən kiçik olmalıdı da. Bu lambda formağının yəni önəmi yoxdur. Onsuz da x üstü 40 cüt funksiyadır. Yəni f-mənfi x elə mən, e, müsbət f x-ə bərabərdir. Deməli bu doğrudur. Bizdən doğru olmayanı soruşur. E, təbii ki, doğru olmayan variant B variantıdır. Çünki x-ın yerinə 4 qoysaq, təbii ki, 4 üstü 40 böyük olmalıdı 2 üstü 40-dan. Amma bizə burada kiçik veribdi. Deməli Yanlış cavab B variantıdır. Növbəti 14 də bu qaydayla alındı. Burda isə ə, tək funksiya verib, üstü tək veribdi. Ona fikir verin. 15-ində, 15-ci misalda m-parametrin hansı qiymətində funksiyası cüt funksiyadır? Cüt funksiyası olması üçün bütün dərəcələr cüt olmalıdır. Yəni burda tək dərəcə iştirak etməməlidir. Əvvəlcə sadələşdirək funksiyamızı. Verilibdir 3 - 2x-n kvadrat x - 4mx / 4m. Neynəri müxtəsər vurma düsturuna görə kvadratı açıram. Birincinin kvadratı 3ün kvadratı 9, birinci ilə ikinci hasilinin 2 misli 12x + ikincinin kvadratı 4x kvadratı - 4mx / 4m. İndi nə edirəm kvadratı gətirəm qabağa. 4x kvadratı e, burdan x-lərdən x-in mötərizə xəizinə sıxatsaq, mötərizə içərisinə qalacaq 12 + 4m. Üstəgəl sərbəst həddi olaraq 9 + 4m. Deməli dedik ki, funksiyamızın cüt funksiyası olması üçün burada tək dərəcə iştirak etməməliydi. Yəni x-in tək dərəcəsi iştirak etməməliydi. Yəni burada bax bu olmamalıdır. Bunun olmaması üçün bu mötərizə daxilindəki ifadə sıfır olmalıdır ki, 0x-ə vuraq və bu tək dərəcəli dəyişən ə, yoxa çıxsın. Onda 12 + 4m = 0-a, 4m = -12, m də bərabərdir -12-ni 4-ə bölürəm. Eləyir -3. Deməli, m-in -3 qiymətində bu funksiya cüt funksiyadır. Doğru cavab E variantı. Daha sonra 16 da eyni qayda ilə həll olunur. Baxıram 17-yə. 17-ci misalda deyir ki, y = f(x) funksiyası təkdir və 0 müsbət sonsuzluq aralığında azalandır. f(x) <= f(7) bərabərsizliyini həll edin deyir. İndi uşaqlar, əgər bu f(x) funksiyamı tək funksiya dırsam, dedik ki, tək funksiya koordinat başlanğıcına nəzərən simmetrik olur. Və koordinat başlanğıcına nəzərən simmetrikdir, tək funksiyadır. 0 müsbət sonsluq aralığında azalandır. Bir dənə özümüzdən tutaq çəkək. Koordinat başlanğıcından belə çəkdik, 0 müsbət sonsluq aralığında azaldı. Bunun ardı belədir də, belə. Aha, görürsüz? həmçinin mənfi sonsuzluq sıfırda da azalır bu funksiya. İndi nədir? Tutarcı funksiyamız budur. İndi bizə deyir ki, x-in 7 qiymətindən kiçik kiçiklərə baxırıq da. x-in 7 qiyməti, x-in 7 qiyməti bax burdadır təxminən. x-in 7 qiyməti Deməli, burada ə, tək funksiyadan söhbət gedir. Yalnız 7-yə baxırıq. Yəni x-ın 7 olan qiymətində funksiyanın aldığı qiymətlərdən bu f7-dir də. Funksiyanın aldığı qiymətlərdən kiçik olanlara baxırıq. Bizə fx f7-dən kiçik. f7-dən kiçik olan hissə hansı tərəfdə? Baxın, f7-dən kiçik olan hissə bu tərəfdə də, yəni buradadır. Bunda da onda deməli bu bərabərsizlik nə olur hansı x-nin hansı qiymətlərində efiyədən kiçik qiymətlər alır funksiya təbii ki 7-dən böyük qiymətlərində deməli 7 müsbət sonsuzluq aralığı daha sonra daha sonra 18-ci misalda eyni qayda ilədir burada da tək funksiya verilibdir baxıram 19-a 19-da isə cüt funksiya verilibdir Deməli, 19-da deyir ki, f(x) funksiyası cütdür və 0 e, müsbət sonsuzluq aralığında azalandır. Deməli, cüt funksiya demək istəyirik ki, cüt funksiya ə e, ordinat oxuna nəzərən simmetrik olur. İndi 0 müsbət sonsuzluq aralığında azalandır. 0 müsbət sonsuzluq aralığında azalırsa Onda bizim deməli şəklimiz olur. Bax, şəklimiz olur bu şəkildə. Bax, 0 müsbət sonsluq aralığında azaldı. Və cüt funksiya olduğuna görə originə toxuna nəzərə simmetrik olur da, bax belə. Originə toxuna nəzərə simmetrik edərik. İndi nə deyir? Deyir ki, f = və bə, kiçik bərabərdir f6. Yəni x-ın cüt funksiya olduğuna görə f-6 də elə f6-ya bərabərdir. Ona görə bir baxırıq x-ın bu 6 qiymətinə, bir də -6 qiymətinə baxa bilərik. Və baxırıq funksiya x-ın -6 və 6 qiymətlərindən kiçik olmalıdır. Bizə kiçik olsun deyir. Onda bax e, x 6-da da, -6-da -da, da bu f6-dır da. da. İndi biz baxırıq f6-dan kiçik olan funksiyaya. O hansı xəfiqlərdə f6-dan kiçik olan? Bax bu hissədir. Bu da x-ın hansı ə, qiymətlərində ödənilir? Təbii ki 6-dan böyük, -6-dan kiçik olan hissələrdə f(x)-in qiyməti f6-nın qiymətindən ə, kiçik olur. Bunu da Ə cavabımız olur onda mənfi sonsuzluq mənfi 6 birləşi 6 müsbət sonsuzluq. Doğru cavabımız deməli B variantı on doğuzda. Daha sonra 20-ci misalda eyni qaydayla həll olunur. Baxırıq 21-ə. Funksiya tək funksiyadır. Aha, bu ifadənin qiymətini soruşur. Funksiyamız belədir: px + 1 2x + q + 4. Aha, funksiyası tək funksiya olarsa, bu ifadəsinin qiymətini tapın. Deməli, indi uşaqlar, funksiyamız budur. Mörtəzəni vurub açaq, sadələşdirək. 2px kvadrati + px-i q-ya vururam, pqx + 4px. + 1-i 2-yə vururam. 2x-ə vururam 2x + q + 4. İndi e, burda nə edirəm? X kvadratını saxlayıram. 2px kvadratı üstəgəl burdan x-i mötərizə xərizinə sıxıdıram. Mötərizə daxilində qalır. p q + 4p + 2 + q + 4. Bu da sərbəst dəyişənimiz. İndi nə deyir? Sərbəst həddimiz. Demə nə deyir? Deyir tək funksiyadır. Uşaqlar, funksiyanın tək funksiya olması üçün bu funksiyada cüt dərəcəli qüvvətlər və sərbəst həd iştirak etməməlidir. Yalnız ə, dəyişənin tək dərəcəli qüvvəti, yəni məsələn x, x kubu, x üstü 5, x üstü 7 buna iştirak edə bilər. Deməli bu funksiyanın tək olması üçün nə bu x kvadrat olmamalıdır, nə də bu sərbəst həd olmamalıdır. X kvadratdan olmaması üçün P 0 qiymətini almalıdır ki, burada x kvadratı yoxa çıxsın. Sərbəst həddin olmaması üçün Q də Q + 4 sıfıra bərabər olmalıdır. Q də olur -4. Deməli Q -4 olmalıdır. P 0 olmalıdır ki, bizim bu ə, funksiyamız tək funksiya olsun. İndi bunların qiymətini bildikdən sonra bizdən P + Q + PQ ifadəsinin qiymətini soruşur. Deməli P 0-dır, Q -4-dür, PQ hasilı 0 * -4-də 0. Doğru cavabımız deməli olur -4. Belə. 21-də doğru cavab A variantı. Növbəti 22. f(x) funksiyası -4-4 parçasında təyin olunmuş tək funksiyadır. f(3) = 5 olarsam, deməli f(3)-ün qiymətini verib 5. Bizdən soruşur 4f(0)/5 3f3-2f-3 ifadəsinin qiymətini soruşur. Tək funksiyadır uşaqlar. Tək funksiya koordinat başlanğıcına nəzərən simmetrik olur və ə, deməli arqumentin 0 qiymətində funksiya da özünün 0 qiymətini alır. Ona görə də f0 elə 0-a bərabərdir. Onda 4-ü də 0-a vuranda 0. Burda 0-ın üstünə 5 gələndə bir dənə 5 qaldı. Sonra f3-ün qiymətini bizə verib 5-dir. Gətirib yerinə qoyuram. 3 vurulsun 5 çıxılsın. Həmçinin tək funksiya olduğuna görə biz bilirik ki f-x bərabərdir -fx-a. Tək funksiya da axı. -fx-a. Deməli onda mənfi 3, mənfi f-3 -f3-ə bərabərdir. f3-ümüz də 5 olduğuna görə f-3 deməli -5-dir. Gətirib yerinə qoyuram 2 vurulsun -5 bərabərdir 5 vurulsun 15 + 10. 5 vurulsun 25. 5i də 25-ə vuranda doğru cavab olur 125. Belə. Daha sonra 23-cü misalda eyni qayda ilə həll olunur. Baxırıq 24-cü misala. 24-cü misalda delta parametrinin hansı qiymətində bu funksiya cütdür? Deməli, funksiyamızın cüt olması üçün bu funksiyada tək dəyişənin tək dərəcələri iştirak eləməməlidir. Burda dəyişənin tək dərəcəsi hansıdır? Bir dənə budur da x-dır. Deməli, burada x olmamalıdır. X-in olmaması üçün x-in əmsalı 0 olmalıdır ki, 0 x-ə vuranda 0 olsun. Deməli, a - 3 = 0 bərabərdir. Buradan da tapırıq ki, a-nın 3 qiymətində bu funksiya cüt funksiyadır. Tək funksiya olması üçün isə demişik, kim? deməli cüt dərəcəli qüvvətlər iştirak edilməməlidir, həmçinin sərbəst də iştirak edilməməlidir. Burada sərbəst də yoxdur deyə bir də nə elə bax bu x kvadratının həmsalını 0-a çevirməniz kifayətdir. Yəni a-nın 4 qiyməti. Daha sonra 26-cı məsələyə baxıram. 26-da isə deyir ki, Əfektiv funksiyası bütün ədədlər oxunda təyin olunmuş, əsas dövrü 6 olan dövrü və cüt funksiyadır. Aha, əsas dövrü 6-dır. F2-ni verib ki, f(5) = 0. F-mənfi 3-dür verib ki, 6-ya bərabərdir. Bizdən nə deməli? İstəyir f(-14 üstə gəl f - 21 bölünsün f - 21 çıxılsın f - 14. İndi dövrümüz 6-dır. Və cüt funksiyadır. Əvvəlcə cüt funksiya olduğuna baxaq. Burda mənfi arqumentlər verilib. Biz bilirik ki, cüt funksiyada f - x-in axı f x-ə bərabərdir. Deməli onda bax burda verdiyi f - 3 elə f 3 deməkdir. Burda verdiyi f10 - 14 elə f14 deməkdir. + f21 deməkdir bu da. Həmçinin məxrəcdə də f - 21 elə f21-ə bərabərdir. f - 14 də f14-ə bərabərdir. İndi uşaqlar, bizə lazımdır f14-ün və f21-in qiymətini tapmaq. Necə tapa bilərik bunların qiymətini? Dövrümüz 6 olduğuna görə f14 = 14-dən 6 çıxıram, elə F8-in qiymətinə. Həmçinin 8-dən 6 çıxıram, bu elə F2-nin qiymətinə. Dövr 6 olduğuna görə 6-nı çıxanda, bax burada argumentlərdən 6-nı çıxanda bu funksiyaların qiymətləri bir-birinə bərabər olur. Deməli F14 elə F8-in qiymətinə bərabərdir, o da elə F2-nin qiymətinə bərabərdir. Bizə də F2-nin qiymətini verürük, 5-dir. Deməli F14-ün qiyməti də elə 5-dir. Həmçinin F21-ə baxsaq, F21-dən 21-dən 6 çıxıram. Deməli F15. Burda da F15-dən 6 çıxıram. F deməli 9. F9-dan 6 çıxıram F3. Görürsüz bu funksiyaların qiymətləri bir-birinə bərabərdir. Bizə də F3-ün qiymətini verib ki 6-dır. Deməli, elə f21 də 6-ya bərabərdir. Yəni əsas dövrümüz nə isədirsə, arqumentin qiymətindən bunları çıxdıqda funksiyanın qiymətləri o, hansı arqumenti alırsa, həmin arqumentin qiymətinə funksiyanın qiymətləri bir-birinə bərabər olur əni gətirib yerinə qoyuram. F14 5dir. 5 üstə də F21 6dir, 6. 6. Məxrəcdə də F21 6dir, 6-dan çıxıram 5-i. Bu da bərabərdir 11 bölünsün 1. Bu da elə 11-ə bərabərdir. 11. Doğru cavabımız deməli olur 11. Daha sonra 27 də eyni qayda ilə həll olunur. Baxırıq 28-ə. İrmlikdə deyir ki, k-nın neçə tam qiymətində bu funksiya artandır. Funksiyamızı belə verib: 9 - k² bura da x³. Deməli, bu funksiyanın artan olması üçün x³-un qarısındakı əmsal 0-dan böy olmalıdır. Deməli onda 9 - k²-ni 0-dan böy götürürük. Burdan alırıq ki, 3 - k, 3 + k 0-dan böyüdür. Bu da hansı aralıqda olur? Deməli, -3 3 aralığı. K-nın qiyməti -3-dür, +3-dür. Deməli, ədəd oxunda aralıq çəksək belə. -3 3. 3-dən böyük qiymətlərdə mənfi, -3 üç, üç aralığında, müsbət, 3-dən kiçik, -3-dən kiçik qiymətlərdə də mənfi qiymət alır. Burada yerinə qoyuram da bir ədəd yoxlayıram. 0-dan böyük aralıq, deməli, -3 3 aralığı. Doğru cavabımız olur -33. Bizə deyilir ki, k-nın neçə tam qiymətində bu aralıqda hansı tam ədədlər yerləşir? Mənfi -2, mənfi -1, 0, 1, 2. Deməli, k-nın 5 dənə tam qiymətində ə, bu funksiya artan funksiya olur. Həmçinin 29-da eyni qayda ilə həll olunur. Baxırıq 30-a. 30-da deməli, verilibdir f(x) cüt funksiya. J x cisə tək funksiyadır. Onda uşaqlar bizə belə bir ifadə veribsə FA + F - B / JA = 12-yə. Bir belə bir ifadə verir, bir də belə bir ifadə verir. F - A - F B / J - A = 8. İki dənə belə bir ifadə verir. İndi burdan biz bilirik ki, FA cütdür. Əgər f(x) cütdür, g(x) isə təkdir. Onda deməli, f(x)lar üçün f(-x) = f(x) şərti ödənilir. g(x)lar üçün isə g(-x) = -g(x) şərti ödənməlidir. İndi biz bu verilən ifadələri bu şərtlərə görə dəyişirik. f(a) elə olduğu kimi qalır, cüt funksiyadır. a-nın elə qiymətləri yenə f(a) olur. Üstəgəl f(-b) verilib. Cüt funksiya olduğuna görə bu elə fb-yə bərabərdir. Üstə gəl ja = 12-yə. İndi ikinciyə baxıram. f- mənfə, fx cüt funksiya olduğuna görə f-a fa-yə bərabərdir çıxılsın fb ilə fb-yə bərabərdir cüt funksiyadır. j-a jx tək funksiya olduğuna görə bu -ja-yə bərabərdir. Bu da bərabərdir 8-ə. İndi uşaqlar bunu tərəf-tərəfə toplasaq Buradan FA üstə FA gələndə 2FA, FB-nin üstünə -B, -B gəldilə bunlar 0, JA-nın üstünə də -JA gəldilə bunlar 0 = 12^8-ə. Buradan onda FA-ya bərabər olur. 12^8 20 edir. 20-ni də 2-yə böləndə doğru cavabımız deməli olur 10. Belə FA-nın qiymətini elə bizdən soruşur, deməli FA elə 10-a bərabərdir. Daha sonra 31 də eyni qayda ilə həll olunur. Baxırıq 32-yə. Deməli, burada da verilib ki, y = f(x) bütün ədəd oxunda təyin olunmuş, dövrü 3-ə bərabər olan funksiyadır. Aha. f(1)-in qiymətini verilib ki, f(1) 4 olarsa, 6f(7) - 5f(-2)-ni hesablayın deyir. İndi uşaqlar, biz bu da bayaqçı kimi idi, bayaq, ki, bayaq elədik buna aid. Burada hansı idi? Deməli, misal 26-da. Bu da onun kimidir. Dövr 3dür. Dövr 3dürsə, deməli f7 = 7-dən 3 çıxsaq, elə bu f4-ə bərabərdir. 4-dən 3 çıxsaq, bu elə f1-ə bərabərdir. f1-in də qiymətini biz bilirik ki, 4-dür. Deməli onda f7 elə 4-ə bərabərdir. İndi f-2 bəs nəyə bərabərdir? Uşaqlar, arqumentdən dövr qədər çıxsaq da toplasaq alınan funksiyaların qiymətləri bərabər olur. Yəni həm çıxa bilərik, həm toplaya bilərik. -2-nin üstünə dövrü 3 olduğuna görə 3ü gəlsəm bu elə F1. Bu da elə deməli F -2 elə F1-ə bərabərdir. F1 də qiyməti yenə 4-dür. Deməli elə F7 də F -2-də 4-ə bərabərdir. Gətirib yerinə qoyuram 6 * 4 çıxılsın 5 vur 4. Bu da elədir 24 - 20, bu da 4-ə bərabərdir. 32-də deməli doğru cavab olur 4. Daha sonra 33 ilə eyni qayda ilə həll olunur. Baxırıq 34-ə. 34-də deyir ki, k-nın neçə natural qiymətində bu funksiya azalandır. Deməli, bu funksiyanın azalan olması üçün bax bu qay üstündəki əmsal yenə də deməli ə, Ha, bu amsal 0-dan kiçik olmalıdır. k kvadratı - 25-i 0-dan kiçik götürməliyik ki, bizim bu funksiyamız azalan funksiya olsun. Bu kök altlı x funksiyasıdır da. Deyək ki, kök altlı x funksiyasının qarəsindəki əmsal 0-dan kiçik olanda azalır, 0-dan böyük olanda artır. İndi bizə azalan lazım olduğuna görə 0-dan kiçik götürürük. Bu da eləyir k - 5, k + 5 < 0-dan. Burdan deməli k nə olur? Ə, 5 + (-5) = 0. Ədəd oxu çəkcək -5, 5 aralığında. 5-dən böyük qiymətlərdə 6 qoysam 6 - 5 müsbət, mənfi, müsbət. Bizə müsbət aralıq lazımdır. Bu da -5 5 aralığıdır. İndi neçə tam qiymətində deyir? Mənfi -5 5 aralığında hansı tam ədədlər yerləşir? Mənfi -4, mənfi -3, mənfi -2, mənfi -1, 0, 1, 2 dən sonra 3 və 4. Deməli, sayı sıx neçədən olur? 3 3 3. A, natural qiymətində soruşur. A, natural qiymət. Mən bütün tam qiymətləri götürdüm. Natural qiymət deyirsə, mənfiləri və sıfırı çıxırıq. Neçsə natural qiymətində ə, deməli azalan oldu. 4 dənə natural qiymətində azalan olmuş oldu. Doğru cavab olur 4. Daha sonra 35, 35 də eyni qayda ilə həll olunur. Baxırıq 36-ya. 36-da deməli uyğunluğunu müəyyən edin deyir. Aha, verilə funksiyalarımız. Birinci funksiya y = x + 3-ün kvadratı - 2. İkinci iki. funksiya y = x - 3-ün kvadratı - 2. Üçüncü funksiyamız y = -x - 3-ün kvadratu + 2. Bunu ə, kvadratik funksiyalar mövzusunda bunlara aid ə, eləmişik elə. Burda indi ə, əvvəlcə təpə nöqtələrini qeyd edək. Təpə nöqtələrin bilirik. Birinci bunun təpə nöqtəsi nə idi? -3 -2. İkincidə iki. ikinci funksiyamızın təpə nöqtəsi deməli 3 -2. Daha sonra üçüncü funksiyamızın təpə nöqtəsi 3 + 2. İndi baxaq görək hansı variantlar var buna uyğunluq olaraq buradan yazaq 1 2 bu da 3. Mhm. 1-ə deməli uyğun gəlir. Təpə nöqtəsi -3 -2 aha. 1-ə uyğun gəldi. A deməli 1-ə uyğun gəldi. Sonra təpə nöqtəsi 3 -2 olan hansıdır? 3 -2 olan deməli 2-ncidir. E, deməli D də uyğun gəldi 2-yə. Hələ ki bunları yazdıq, təpə nöqtələrini yazdıq. 3 e, müsbət sonsuzluq da artır. Aha ə qrafiklərinə də gəlin baxaq. Görək hansı bu şərtləri ödəyir. x, y. Birincini çəkiram. Təpə nöqtəsi nədir? -3, -2. -3, -2. Bax bu birinci funksiyamızdır. Təpə nöqtəsi olur bu şəkildə, qollar da deməli yuxarı. Belədir də. Funksiyamız deməli belədir. Bu birincinin qrafiki. İkincinin qrafikini çəksək 3-cü funksiyamızın qrafiki, deməli, təpə nöqtəsi 3, -2. Bax budur. Bu da olur təxminən bu şəkildə deyək ki, qrafikimiz. 3-cünün qrafikini çəksək, 3-cü funksiyamızın qrafiki isə təpə nöqtəsi deməli 3, 2-dir. Lakin burada qarışıq əmsal mənfi olduğuna görə parabolaımızın qolları olur aşağı. Belə İndi baxaq görək hansı funksiya burada nədir? Bu 3 müsbət sonsuzluqda artır, 3 müsbət sonsuzluqda azalır deyir. Görək hansı hansına ödənilir. Bax, bu -3'dür. Bu -3'dür. -3 demir, heç buna baxmıram birinci. Burada 3'dür. Fikir verin, 3 müsbət sonsuzluq aralığında funksiyamızın qiymətləri artır. Deməli onda Ə 3 müsbət sonsuzluqda artır variantı ikinciyə uyğun gələcək. İkinciyə B də uyğun gəldi deməli. Bdir. Sonra bu isə 3dür. Fikir verin, 3 müsbət sonsuzluq aralığında funksiyamızın qiyməti azalır. Deməli onda C bəndi də uyğun gəlir üçüncüyə. 3-ə deməli, budan yazılır. 3-ə C uyğun gəldi. İndi bir dənə Y bəndi qaldı. Görək Y bəndi hansına uyğun gəlir. O Y oxunu 0 -7 nöqtəsində kəsir. Nə edirik? X-in yerinə hansı ə, funksiyada 0 qoysaq funksiyamızın qiymətini, y-nin qiymətini -7 alarıq. Burda x-in yerinə 0 qoyuram. 9 - 2 7 aldı. Yox, bu 0 7 nöqtəsində kəsir. Bu deyil. Buna x-y-nə 0 qoyuram. -3-ün kvadratı 9-çı 2 yenə 7 aldım. Bu da 0 7 nöqtəsinə kəsir, bu da deyil. 3-cüyə baxıram. 3-ün kvadratı 9, qarşıda da mənfi var axı, mənfi -9 + 2 eləyir -7. -də. Deməli, 0 -7 nöqtəsinə kəsən 3-cüdür. 3-cüyə bir dənə də e bəndi uyğun gəldi. Uyğunluğumuz oldu, deməli bu şəkildə 1-a, 2-yə bdir, 3-ə isə c e variantları belə tam göstərək. Aha. Daha sonra 37 də eyni qaydayla həll olunur. Baxıram 38-ə. 38-də deməli uyğunluğu müəyyən edim. 1-ciyə baxıram. Funksiyamız belə verilib. f(x) = x² - 2x. İndi burada Deməli, e, bunun cüt və yaxta tək olduğunu yoxlayaq. Yəni f(-x) görək e, necə ödənilir, nəyə bərabərdir. x-in yerinə -x qoyanda -x-in kvadratı yenə ilə x kvadratı olur. Burda da x-in yerinə -x qoysaq +2x. Fikir verin, funksiyamız dəyişdi. Yəni nə -f(x) oldu, nə də müsbət f(x) oldu. Funksiya tamamilə dəyişdi. Deməli, bu nə tək funksiyadır, nə də cüt. Birə uyğun gəlir. Yer. İndi ikinciyə baxıram. İkincidə funksiyamız verilib: x³ - 3x. Təbi ki, bu e, deməli tək funksiyadır. Çünki əgər -x qoysaq, bu olacaq -x³ + 3x. Burdan mənfini mötərizə xaricin çıxatsaq, -x³ - x³ - 3x. Görürsüz, f(-x) bərabər oldu -f(x). Deməli, bu funksiya tək funksiyadır. Tək funksiya olan cavabımız C bəndidir. 2-yə deməli C uyğun gəlir. 3-cü funksiyamızı isə deməli bu şəkildədir. f(x) = x² - 2. Aha, bu isə cüt funksiyadır. Görürsüz, kvadratikdir də. Yəni, nə çıxılsın, Görsür, yəni f(-x) nəyə bərabər olacaq? x² - 2-yə. Görürsüz? Yəni f(x)-a. Bu da deməkdir ki, 3-cü funksiyamız da cüt funksiyadır. Cüt funksiya olan bəndimiz A bəndidir. 3-ə deməli olur, A bəndi uyğun gəlir. İndi funksiyaların tənliklərini, cütlüklərini ayırdıq, variantları seçdik. İndi baxaq burada maksimum minimum nöqtələrinə. Bu tarama mövzusundadır. İndi burada da maksimum minimumuna baxaq. -1, -2. Deməli, hansılar ola bilər ona baxaq. Aha. Burda uşaqlar e, B bəndim ikinci oyun qələblə. Bir yəni ikincini elə yoxlayaq. x kubu - 3x. E, f(x) funksiyamız bu şəkildədir də. Nə edirik? f-in törəməsini tapırıq. f-in törəməsi x = 3x kvadratı - 3. Törəməni nə edirik? Minimum nöqtəni tapanda törəməni sıfıra bərabər edirik. Ondan 3x kvadratı bərabər olur 3-ə. 3-ü 3-ə böləndə x kvadratı 1-ə bərabər olur. X-i tapırıq ki, plus minus 1. İndi aralıq çəkirik Mənfi -1 1 aralığında. Baxırıq ki, funksiyanın törəməsinin işarəsi necə dəyişir. 1-dən böyük qiymətlər. Gətirib 2 qoyuram, məsələn, burada qoyuram yerinə. 2 qoyuram, mən yəni törəmədə qoyuram yerinə. 2 qoyuram yerinə, görürəm müsbət qiymət aldı. -1 bir, bir aralığında. Məsələn, 0 qoyuram, görürəm mənfi qiymət aldı. -1-dən kiçik aralıqda. Məsələn, -2 qoyum, -3 qoyum, görürəm müsbət qiymət aldı. Deməli, funksiyanın Maksimum qiyməti necə olur da? Əgər funksiyanın törəməsi işarəsini müsbətdən mənfiyə dəyişirsə, bu nöqtə funksiyanın maksimum nöqtəsi. Əgər ə, törəmə işarəsini mənfidən müsbətə dəyişirsə, bu funksiya bu nöqtə funksiyanın minimum nöqtəsi olur. Deməli, bu funksiyanın maksimum nöqtəsi -1, minimum nöqtəsi isə 1-ə bərabərdir. Bizdə də elə funksiyasının maksimum nöqtəsi -1dir, b b veribdi. Deməli B bəndi elə 2-yə uyğun gəlir. Bax belə 2-yə B, C variantlarını yazırıq. D bəndi -2 deməli buna bir dənə törəməsinə baxaq. 2x - 2, x = 1-ə. Yox, bu deyil. Sonuncuya da baxsaq, 2x = x = bəhə nöqtəsi 0-dır, bunda da 1-dir. Deməli D bəndi heç birinə uyğun gəlməyəcək. Aha ni yazmağa ehtiyac yoxdur. Belə, niyə ki, nəştdirdik bunu da. Uyğunluğumuz oldu bu şəkildə. Birə deməli e, 2-yə b, c, 3-ə a bəndi uyğun gəldi. Daha sonra 39 da eyni qayda ilə həll olunur. Baxırıq. Ə, deməli 40-cı misal. Burada da uyğunluq verilibdir. Uyğunluğu müəyyən edin deyir. Aha. Deməli, birinci funksiyamız bu şəkildədir. f(x) = 2x² - 8x + 1. Funksiyamız belədir. İndi baxaq, bu funksiyanın bu funksiyanı bu şəkildə yazsaq, 2-ni mötərizə xaricinə çıxatsaq x² - 4x, deməli, burada üstəgəl 4 yazım, -4 yazım, dəyişən üçün olmasın üstə gəl 1-i də olduğu kimi saxlayım. 2x - 2-nin kvadratı. Bu 4-ü 2-yə vurub mötərizənin xaricinə çıxarıram üstə gəl 1. Burda nə oldu deməli 2x - 2-nin kvadratı - 7. Aha. Deməli funksiyamız budur. 2x - 2-nin kvadratı - 7. Qrafikinə qursaq x, y. Təpə nöqtəsi nə olur? 2, -7. 6 7. Aha, təbə nöqtəsi deməli bu şəkildədir. Aha, funksiyanın qolları da yuxarı olur. Çünki x kvadratının qarşısında gəlmiş olmuş müsbətdir. Deyək ki, bu şəkildədir qrafikimiz. İndi burada baxaq. Deyək ki, f(x) funksiyası 2 müsbət sonsuzluq aralığında artır. Baxaq şuraya artırmı? Bura 2 nöqtəsidir elə? Bəli, 2 müsbət sonsuzluq aralığında görürsüz artır. Deməli, A bəndi birə uyğun gəldi. Birə A. Aha. B uyğun gəlməyəcək. Onda da artıq A uyğun gəldi. C bəndi bir də uyğun gəlir. Nədir? f(x) funksiyası mənfi sonsluq ikiyə aralığında azalır. Bəli, burada fikir verir. Mənfi sonsluqdan 2-yə gəldikdə funksiyanın qiyməti azaldı. Deməli, C bəndi də birə uyğun gələcək. 1ə C. Ox ox x oxunu kəsmir, xeyr, kəsir. E bəndi də uyğun gəlmədi. Baxaq indi digər. Bunu siləy. 2-ci funksiyamıza baxaq. 2-ci funksiyamız necədir? 2-ci funksiyamız olur bu şəkildə. f(x) = -x² + 5x = İndi bunu ə, yazaq bu şəkildə. -x² - 5x. İndi biz burada üstəgəl yazmalıyam mütləq ə, neçə yazsam bu kvadratik funksiyaya gələr, kvadrata gələr. 4.25 yazsam. Bir dənə də, də -4.25 -də yazmalıyam ki, dəyişən üçün olmasın. Onda bu funksiyamız olur bu şəkildə. x - 2/5-in kvadratı + 4.25. Aha, bu şəkildə yazdım. İndi funksiyamızın qrafikini quraq. x y funksiyanın qrafiki necə olur? Təpə nöqtəsi 5, 2/5, 4.25-dir. 2/5 nədir? 2.5 deməkdir. Təxminən bura. 4.25 də 6 tam onda neçəsə təxminən. Bax belə bir şey. 3 4 5 6 6 tam onda neçəsə deyək də. Bu da bu. Deməli bu funksiyanın təpə nöqtəsi olur bu. Və qarşısı da mənfi olduğuna görə bax burada mənfidir axı. Deməli parabolanın qolları aşağı olmalıdır. İndi uşaqlar baxırıq. Bu funksiya hansı aralıqda artır, hansı aralıqda azalır? Fikir verin bu funksiya bax bura e, deməli 2.5-dir. Bu funksiya mənfi sonsuzluq 2.5 aralığında artır. 2.5 müsbət sonsuzluq aralığında isə azalır. Baxaq görə bunlardan hansı bütün variantlar çərçivəsində var. Bir dənə y bəndində var. Baxın, f(x) funksiyası mənfi sonsuzluq 2.5 aralığında artır. Bəli, bizdə də f(x) funksiyası mənfi sonsuzluq 2.5 aralığında Arthur. Deməli, 2-yə uyğun gəldi E bəndi. Burdan yazaq, 2-yə uyğun gəldi E bəndi. Başqa variant uyğun gəlir. Funksiya ox oxunu kəsmir? Xeyr, ox oxunu kəsir. Görürsüz, 2 nöqtədə ox oxunu kəsən funksiyadır. Deməli, bu da doğru deyil. Digər variantlar da buna uyğun gəlmir. İndi bir də nə də buları silə baxaq üçüncü funksiyaya. 3-cü funksiyamız bu şəkildədir. y y f(x) = x^2 - 3. Bu funksiyanın qrafikini qursaq, bu funksiyanın qrafiki deməli -3 təpə nöqtəsi -3 nöqtəsində olan paraboladdır. Və qollar yuxarıdır təbii ki. Çünki x^2-nin qarşısı müsbətdir. İndi baxaq görək hansı bənd uyğun gəlir. Deməli Bu funksiyanın artan aralığına baxsaq, bu funksiya, deməli, mənfi 0 müsbət sonsuzluq aralığında artır. Bəli, bax bu x üçün 0 nöqtəsində 0 müsbət sonsuzluq aralığında artır, mənfi sonsuzluq 0 aralığında isə azalır. Deməli, 0 müsbət sonsuzluq artırsa, hansı bənd var ona? Bir dənə B bəndi var ona. Deməli, 3-cüyə də uyğun gəlir B bəndi. OX oxunu kəsir, kəsmir, kəsir. Görürsüz ki, nöqtədə OX oxunu kəsdir. Bu da deməli uyğun gəlmədi. Belə uşaqlar, deməli, uyğunluğumuz oldu bu şəkildə. 1-ə AC, 2-yə E, 3-ə isə B bəndi uyğun gəldi. Daha sonra 41-ci də bunu bununla eyni cür həll olunur. Artıq buna baxmıram 41-ci tapşırığa. 42-yə baxaq. 40-da deyir ki, bütün oxda təyin olunmuş f(x) funksiyası üçün uyğunluğunu müəyyən edin. İndi 1-ciyə baxın. Deyir ki, f(x) funksiyası artandır və f(x) > f(5)-dən. Uşaqlar, buna aid qabaqda da demişdik. Əgər f(x) funksiyası artırsa, bu zaman arqumentin böyük qiymətinin funksiyanın böyük qiyməti uyğun gəlməlidir. Əgər burada f(x) f5-dən böyükdürsə, deməli burdakı x-ın qiymətləri 5-dən böyükdür ki, x-ın 5-dən böyük qiymətlərində f(x)-ın qiyməti f5-dən böyük olacaq. Çünki artan funksiyadır. Deməli, bir də təkrar edək, artan funksiyada arqumentin böyük qiymətinə funksiyanın böyük qiyməti uyğun gəlməlidir. Deməli, biz burada x-ın 5-dən böyük qiymətlərini götürməliyik. Bu da hansı bətdə var? D bəndində. X-ın 5-dən böyük qiymətləri Birə deməli uyğun gəldi D. Daha sonra ikinciyə baxsaq, ikincidə azalan funksiya verilibdir. Azalan funksiyada isə bu əksinə dəyişir. Arqumentin böyük qiymətinə funksiyanın kiçik qiyməti uyğun gəlir. Və ya xodda əksinə, arqumentin kiçik qiymətinə funksiyanın böyük qiyməti uyğun gəlir. İndi burada əgər f(x) f4-dən kiçik bərabər veribsə Deməli, buradakı x mütləq 4-dən böyük bərabər olmalıdır ki, bu şərt özüəlsin. Çünki bu azalan funksiyadır və burada biz x-ı 4-dən böyük bərabər götürməliyik ki, azalan funksiyada f(x)-un qiymətləri f(4)-ün qiymətindən kiçik bərabər olsun. Bu da b bəndindədir. x-in 4-dən böyük qiymətləri. Deməli, 2-ciyə B, 3-cüdə isə f(x) sabit funksiyadır. Sabit funksiya dırsə, burada f(x)-in qiyməti elə f(3)-ün qiymətinə ə, bərabər olduğu halı götürürük. Bu da x-in 3-ə bərabər olduğu haldır. 3 də olur doğru cavab A bəndi. Daha sonra 43 də eyni qayda ilə həll olunur. Baxırıq 44-ə. Uyğunluğu müəyyən edin. Aha, 1-ci verib x kvadratı funksiyası. y bərabərdir x kvadratı funksiyası. Uşaqlar, x kvadratı bilirik ki, parabola oladı. E, parabola müəyyən hissədə artır, sonra azalır. Məhz, və ya hələ azalır, sonra artır. Yəni parabolaya sərb artan funksiya və ya hələ azalan funksiya deyə bilmərik. Çünki parabola əzəd oxunda artıb azalan funksiyadır. Buna görə nə ə, x kvadratına artan funksiya da, azalan funksiya deyə bilmirik. Bunları çıxsaq, daha sonra baxaq görək ə, hansı bəndlər var buna. Ə y funksiyasının qrafiki 1 0 nöqtəsindən keçir. Burda x-in yerinə 1 qoyanda y-nin qiyməti axırda 0 olmur, 1 olur. Deməli bu nöqtədən keçmir. B bəndi buna uyğun gəlmədi. D bəndi. f(x) funksiyasının qrafiki ordinat oxuna nəzərən simmetrikdir. Bəli uşaqlar, f(x) funksiyasının qrafiki bilirik ki, paraboladdır. Parabola da bu şəkildədir də. Aha, bu da nə hansı oxa nəzərən simmetrikdir? Təbii ki, ordinat oxuna nəzərən simmetrikdir. E, cüt funksiyadır, həm də buradan deyə bilərik, cüt funksiya x oxuna nəzərən simmetrik olur. Deməli, birə uyğun gəlir D bəndi. Bu uyğun gəldi. f(x) funksiyasının qrafiki 0 2 nöqtəsindən keçir. Bu da düzgün olmadı, çünki x-in yerinə 0 qoyanda y-nin qiyməti 2-yə bərabər deyil. Bu da birə uyğun gəlmədi. İkinciyə baxaq. İkinci funksiyamız belədir: y = -√x - 1. İndi buna baxaq. Bu, ə, deməli bu funksiya azalan funksiyadır. Nəyə görə? Çünki ə, kök altında x funksiyası deyək də de, mənfisidir. Mənfisidirsə nə olur? Azalır da. Mənfidirsə azalır. E, azalan funksiyadır. Azalan funksiya variantı C-də var. C-ni götürürük. Sonra başqa hansı variant ola bilər? A bəndi olmur. Təbii ki, azalan funksiyadır dedik. Bir də baxaq B bəndinə baxsaq, bu funksiyanın qrafiki 1 0 nöqtəsindən keçir. Bəli, bu düzgündür. Çünki x-in yerinə 1 qoysaq, baxın 1-dən 1 çıxanda funksiyanın qiyməti oldu 0. Deməli, B bəndi də 2-yə uyğun gəlir. Deməli, burada 1 yazıram B, 1 də C. 2-yə uyğun gəldi B, C bəndləri. Başqa, qrafik koordinat oxuna nəzərən simmetrikdir? Xeyr, bu da düzgün deyil. Qrafik koordinat oxuna nəzərən simmetrik deyil. Bir də E bəndinə baxıram. f(x) funksiyasının qrafiki 0, 2 nöqtəsindən keçir? Xeyr, çünki x-in yerinə yəni 0 qoyanda y-nin qiyməti 2-yə bərabər olmadığından görə bu da düzgün deyil. 3-cü funksiyaya baxsaq, 3-cü funksiyada isə y = x³ verilib. Bilirik ki, x³ artan funksiyadır. Bunda ona görə 3-ə də uyğun gəlir A bəndi. Başqa variantlar uyğun gəlmir. 1 0 nöqtəsindən keçmir, çünki x-in yerinə 1 qoyanda y 0 olmadı. E bəndi də uyğun gəlmir. x-in yerinə 0 qoyanda y 2-yə bərabər deyil. Deməli, bu da doğru deyil. Belə Ə, uyğunluğumuz oldu bu şəkildə. 1-ə D, 2-yə BC, 3-ə isə A bəndi uyğun gəldi. Daha sonra 45-ci misalda uyğunluğunu müəyyən edin deyir. Aha. Deməli burada fikirlərin A, B, C, D, E bəndlərinə. Üç, birinci F-3 birinci A-ya baxaqdı deyir. F-3 + F3 verilibdi. Birinciyə baxsaq, birinci də veribdi belə bir funksiya ifeq = x^2011 + 2x^2 + 1. Burada baxsaq, x^2011 tək dərəcədən qüvvətdir. Tək dərəcədən qüvvət olduğuna görə, burada f -3 bir də f3 ver bax. Bunlar bir-birinə ixtisar gələcək. Yəni toplayanda 0 verəcək. Ee, i̇ndi Nəyə görə? Çünki bu -3-ün üstü olur 2011. İndi -3-ü yerinə qoyuram da üstə gəl 2 vurulsun -3-ün kvadratı + 1. İndi üstə gəl indi f3-ü qoyuram yerinə. f3-ü qoyanda yerinə 3-ün üstü 2011 + 2 vurulsun 3-ün kvadratı deyir 9 + 1. İndi baxın, burada -3 üstü 2011 idi, burada 3 üstü 2011 idi. Təbii ki, bunları toplayanda 0 verəcək. Nə qalacaq yerdə? 2 vurulsun 9, 2-nin 9-a vuranda eləyir 18. Üstə gəl, burada da 2-nin 9-a vuranda 18 + 1. Cavab eləy 37. Bizə isə -16 verilib. Deməli, bu 1-ciyə uyğun gəlmədi. Yəni demək istədiyim odur ki, burada x üssü e, 2011-i hər dəfə hesablamağınıza ehtiyac yoxdur. Çünki onlar sonsuz da topluyanda 0 verəcək. 1-i mənfi 1-in müsbət olduğuna görə, bu da tək dərəcədən qüvvət olduğuna görə, bunları toplayanda 0 verir. Sadəcə bunu hesablamağınız kifayət edir ki, misalın cavabını tapmaq üçün. İndi bunu siləy, bu 1-ciyə uyğun gəlmədi bu bənd. İndi bir dənə ikincini yoxlayaq B bəndini. F2 F-2. Sadəcə bu hissədə yazıram. Çünki onsuz da bunu toplayanda 2 2 üstü 2011 + (-2 üstü 2011) toplayanda 0 verir. İndi burada qalır 2 vursun (-2-nin kvadratı + 1) üstəgəl 2 vursun 2-nin kvadratı üstəgəl 1. Bərabərdir. Bu eləyir 2 vursun 4. 2-ni 4-ə vuran da 8 üstə gəl. Burda da 2-ni 4-ə vuran da 8 + 1. Bu da bərabərdir, deməli 17-yə. Burda isə 18 verib. Deməli bu da uyğun gəlmədi. 2-ni 4-ə vurdum 8. A, burda 1 də var. Bu 1-i yaddan çıxıb. Aha, üstə gəldə 1 var axı. Bu eləyir 18. Aha, bu uyğun gəldi. Görürsüz, burda da 18 verib. Deməli, 1-ə uyğun gəlir B bəndi. Başqa uyğun gələn var? Baxaq. Hmm. Bir də E y bəndi də uyğun gəlir. Gəlin yerinə qoyaq. E bəndini də qoysaq 2 vursun 1 bir. 1-in kvadratı ilə 1dir də üstə gəl 1 üstə gəlsin 2 vursun -1-in kvadratı üstə gəl 1. Hesablasaq 2 üstə gəl 1 3, burada da 3 üstə gəl 3 6 deyirsiz burada Deməli, birə, bir də belə 6 verilibdi. Deməli 1-ə 1 də E bəndə uyğun gəldi. İndi 1-ə olan uyğunluğu müəyyən elədik. Bunu siləy, indi ikinci funksiya üçün uyğunluğu yazaq. İkinci funksiyamız yenə də baxın, burada x-in tək dərəcədən qüvvətini verir üstə gəl x kvadratı çıxılsın 1. Aha, x-in tək dərəcədən qüvvətini veribsə, 1 mənfi 1-i müsbət də axı bütün variantlarda. Yenə də bunu hesablamağa ehtiyac yoxdur. Sadəcə bu hissəni hesablasaq kifayət eləyə. Çünki bu onsuz da toplayanda, məsələn, 2 200 üstü 2009 + -2 üstü 2009 bunları toplayanda 0 verəcək. İndi bu hissəyə baxıram. Birincini yoxlayaq. -3-ün kvadratı 9-x 1 + müsbət 3-ün kvadratı 9-x 1. Neçə eləyir? 7 10 8 8 16. 8 8 16 elədi. Burda isə -16 verib. Deməli bu uyğun gəlmədi A bəndi. A bəndi uyğun gəlmədi. B bəndi birinciyə uyğun gəlmişdi. C bəndini yoxlasaq -5-in kvadratı 25-x 1 + 5-in kvadratı 25-x 1. 24 + 24 = 48. Aha, bu uyğun gəldi. Deməli, 2-yə uyğun gəlir C bəndi. 1-i də qoyub yoxlasaq 0 eləyir. Burada isə 8 veribdi. Deməli, bu da uyğun gəlmir ona. İkinci üçün də uyğunluğu yazdıq. İndi üçüncü üçün yazaq. Üçüncüdə yenə də baxın, funksiyamızda x üstündə 2013, yəni tək dərəcədən qüvvət verib. Yenə də bu hissəni hesablamağa ehtiyac yoxdur. Çünki bu yenə 0 verəcək. Biz bir dənə bu hissəni hesablamalıyıq. İndi ABC e, A uyğun gəlməmişdi də heç birinə. A-nı yoxlayaq. -3 qoysaq, -3-ün kvadratı 9. Qarşıdakı mənfinə yazdım mən burada. Amma mənfi bütün kvadratı 9 edir. +1. Daha sonra + yenə e, yenə qarşıdakı mənfiyə görə çıxıracım 9 + 1 eləyir mənfi -8 -8 elədi -16. Aha, elə bizdə də -16 verilib. Deməli, 3-cüyə uyğun gəldi A bəndi. D-ni də yoxlasam, bu da 0 eləyir. Bu da uyğun gəlmir. Belə deməli, uyğunluğumuz oldu bu şəkildə. 1-ə B, E, 2-yə C, 3-ə isə A bəndi uyğun gəldi. Daha sonra 46-cı tapşırığı isə 44-cü tapşırığa uyğundur. Buna aid bayaqlarım yazdım. Belə bu mövzunu da yekunlaşdırdıq. Bu videomuz da bu qədər. Sağ olun.